Helicobacter pylori nədir? Özünü hansı əlamətlərlə biruzə verir? Ege Hospitalın terapevt hepatologu Dr. Sevindik Arazov danışacaq. Planetimizin əhalisi 8 milyardır. Onun yarısı 4 milyard insan bu bakteriyanın kontakta olub, orqanizm bu bakteriyanı tanıyır. Gözəl və üzünə yaraşan buruna sahib olmaq istəyən xanımların və bəylərin nəzərinə. Ege Hospitalda Türkiye'de təhsil almış, çox illik təcrübəyə malik baş boyun və qulaq burun boğaz cərrahiyyəsi uzmanı Əli Əliyev tərəfindən icra olunacaq rinoplastik əməliyyatlarına kampaniya elan olunur. Yalnız şəxsiyyət vəsiqəsi və bir kartınızın olması yetərlidir. Faizsiz kredit şərtləri ilə arzuladığınız buruna sahib ola bilərsiniz. Əlaqə nömrəsi 1117. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugünkü verilişimizdə çox geniş yayılmış, beləcə də Azərbaycanda da çox geniş yayılmış bir bakteriya və onun yarada biləcəyi fəsadlar haqqında danışacağıq. Helicobacter pylori haqqında və verilişimizin bu məqamda qonağını təqdim eləmək istəyirəm. Ege Hospitalda fəaliyyət göstərən terapevt hepatolog Sevindik Arazovdur qonağımız. Salam doktor, xoş gəlmisiniz. Salam, təşəkkür xanım. Doktor, bu bakteriya haqqında müxtəlif fikirlər yarandı və Tibb Universitetində oxuduğum illərdən bəri bu bakteriyaya yanaşma artıq bir neçə dəfə dəyişmiş oldu. Bir dönem var idi ki, bu bakteriyanı çox da ciddiyə alınmırdı bu bakteriya və düşünülürdü ki, varsa da bir problem yaratmır. Sonra elə bir dönem gəldi çıxdı ki, dedilər ki, yox, bu xərçəngönü bir proses yarada bilər və ona görə də mütləq şəkildə eradikasiya olmalıdır və müxtəlif terapevtik belə üçlü terapiyalar, dörtlü terapiyalar və belə bir terapiyalar həyata keçirilməyə başladı və bilirik ki, çox yaxın dönəmdə biz pandemiya yaşadıq COVID-19 infeksiyası ilə bağlı və bu pandemiya dönəmindən sonra isə tamamilə başqa bir yanaşmalar ortaya çıxdı. Külli miqdarda antibiotiklərin istifadəsindən sonra. Və hər zamanki kimi sizdə olan məlumatlar çox belə deyə, yeni məlumatlar olur və çox istəyərdim ki, bugün bu məlumatlarla bizlə paylaşasınız. Amma ilk başta istəyərdim Helicobacter pylori bakteriyası haqqında bizə qısaca məlumat verəsiniz. Bakteriyanın belə deyə, yoluxma yolları, mahiyyəti nədən ibarətdir? Çox təşəkkür. Dəvətinizə görə bir daha öz dərin təşəkkürümü bildirirəm. Mən hər sizin verilişə qonaq dəvət olunanda bir ruh yüksəkliyi yaşayıram. Niyə görə? Çünki mənə yönəlik olan mövzularda siz top bir mövzu seçirsiniz. Çox düzgün buyurursunuz ki, Helicobacter pylori ilə bağlı 2022 ilin avqustun 8-də 2021-ci ildən başlayaraq 29 ölkədən olan 41 ekspert tərəfindən hazırlanan bizim Helicobacter pylori-nin öyrənmə qrupu var. Yəni o Maastricht 6 protokolumuz artıq çap olundu və bütün tibb camiasına bu bizim ixtiyarımıza verildi. Helicobacter pylori nədən bu qədər bizim üçün önəmlidir? Ona görə ki, biz, məsələn, Sovetlər dönəmində tibb universitetində təhsil alanda ilk illər bunun stresdən, qorxudan, yəni mədədə olan problemlərin yaranmasını iddia edirdilər. Amma biz bu Helicobacter pylori-nin yəni öyrənməsinə baxdıqda, belədir ki, o 19-cu əsrdən belə öyrənilməyə başlamış, amma adını Campylobacter qoymuşlar. İlk dəfə bir İtalyan alimi itin mədəsində bunu tapmış və uzun müddət bir 100 il ərzində mədənin daxili mühiti, yəni mədə mikrobioması öyrənməmişdir. Ona görə ki, yalandan belə bir fikir var idi ki, mədə mühiti turş olduğuna görə orada heç bir mikrobiom ola bilməz. Başqa mikroblar inkişaf eləyə bilməz. Amma bunu ötən əsrin, 20-ci əsrin 70-ci illərdə Avstraliyalı bir patoloq anatom Oren o mədə, insanın mədəsində, yəni ölmüş insanın mədəsində bu mikrobu uzunluğu 3 mikron, eni 0,5 mikron olan və 4-6'ya yaxın bığcıqları, qamçıları olan, özü spiral şəklində olan bir canlını aşkar eləmiş və bunun
Helicobacter pylori olmasını təsbit eləmişdir. Amma bu mədədə xəstəlik nə cür yaradır? Mədədə xəstəlik yaradır mı? Və yaxud da yaradırsa xəstəlik nə cür gedir? Onun üçün biz 80-ci illərdə tibb universitetini bitirdikdən sonra bir üst düzey, yəni dar ixtisas almaq üçün Avstraliyada tibbi təhsil üçün yola düşən Barin Marshall'a borcluyuq. Niyə borcluyuq? Adam imtihanı vermiş və yığdığı bala görə adam çox böyük bir həvəslə kardiolog olmaq istəmiş. Amma yığdığı bala uyğun olaraq gastroenteroloji bölümdə imtihanlarını verib ora düşmüş və gastroenterolog olmaq bunun tarihinə düşmüşdür. Və bunlar da bir yerdə, oranla bir yerdə işlədikdən sonra Helicobacter pylori-ni öyrənməyə başlamışlar. Helicobacter pylori də süni mühitdə, yəni mühitdə əkilmədiyi üçün uzun müddət bir çalışmalar aparılmış, amma süni mühitdə bunu yetişdirmək mümkün olmamış. Deməli, yeni il öncəsi, milad bayramı öncəsi. Amma burada da bir çatmamazlıq ondaydı ki, bunlar 2 sutka, yəni 48 saat müddətində əkirlər və alınmırdı və bunun effektivsiz olduğunu bildirirdilər. Yəni, Marshall əşya şüşəsində Helicobacter pylori-ni əkir və tətilə yollanır. 6 gündən sonra döndükdə, yəni onudur gedir. 6 gündən sonra döndükdə görür ki, artıq Helicobacter pylori bitib. Doktor, bu kəşf bunun bəxtinə yazılırmış, mən belə görürəm. Və ikinci, artıq təsdiq edir, amma bizim FDA tərəfindən və tibb camiyası tərəfindən bu qarşılanmır. Deyir ki, yox, bunun insan üzərində gastrit yaratdığı təsbit olunmalıdır. Adam götürür, çaşqadan, yəni əşya şüşəsindən Helicobacter pylori-nin özünü yoluxdurur və xəstəliyin gedişatını öz üzərində yazır. Və buna görə də 2005-ci ildə sizin dediyiniz kimi Oruna və Marshall'a Nobel mükafatı verirlər. Yəni, bugünkü gün Helicobacter pylori çox ağıllı bir bakteriyadır və Helicobacter pylorinin yaratdığı gastrit və digər xəstəliklər Helicobacter pylorinin assosiasiya olunmuş yoluxucu xəstəlik sayılır və mütləq də müalicə olunması tövsiyə olunur. Bu bizim girişimiz. Doktor, yoluxma yolları. İstərdim, necə yoluxuruq biz bir bakteriyada? Bayrin Marshall öz-özünə yoluxdurur. Bəs biz necə yoluxdururuq? Biz bəsit bir yolla yoluxuruq. Yəni ki, bugünkü gün artıq 21-ci əsrdə Helicobacter pylori-nin yayılmasında bir təmərküzləşmə, bir ayrılma var. Yəni, belə deyək də, inkişaf etmiş ölkələrdə bunun rast gəlməsi azalır, amma inkişaf etməkdə olan ölkələrdə isə bunun rast gəlinməsi artır. Burada iki bir faktor var. Birincisi, tibbi xidmətin çox yüksək səviyyədə göstərilməsi. Amma ikinci bir səbəb də var ki, bu belədir ki, inkişaf etməkdə olan ölkələrdə sanitar gigiyena qaydalarına yaxşı riayət olunmur. Bu bir. Ailə daxilində bir çox fərdlər var. Məsələn, Avropada hər ailədə bir övlad varsa, Asiyada, Afrikada bir ailədə, yəni bir ortamda 8-10-15 nəfər yaşayır. Yoluxma burada oral-oral, fekal-oral, gastro-oral yolu, yəni ağızdan yoluxuruq. Necə yoluxuruq? Məsələn, Azərbaycanda elə bir tədqiqatımız yoxdur və yaxud da statistikimiz yoxdur. Amma Azərbaycanda da bunun olmadığını mən istisna eləmirəm. Yəni, böyük bir çalışmalar var Bangladeşdə və Efiopiyada 100 minlərlə ana üzərində aparılıb. Yəni, uşağına süd verən ana yedizdirmədən öncə tüpürcəyi ilə süd giləsini təmizləyir. Və ana bütün ailə, yəni övladlarını yoluxdurur. Və yaxud da ikinci bir halda, yəni övlad üçün, uşaq üçün, körpə uşaq üçün ayrıca yemək hazırlanmır. Yəni ana bişirdiyi yeməkdən çeynəyərək, yəni həlləşik halına salıb, öz ağzından çıxarıb, öz övladını yedizdirir. Yəni ailə daxili bulaş çoxdur. İkincili, deməli, bu yeraltı çuxur sularının içməli suya qarışması, suyun yaxşı qaynadılmaması, nohur sularının istifadə olunması şərqdə və Afrikada, yəni gigiyenik şəraitlər aşağı səviyyədə olan ölkələrdə bulaşma yolu həddən artıq çoxdur. Yəni, bir həftə bundan qabaq bir məlumatı oxudum ki, planetimizin əhalisi 8 milyarddır. Onun yarısı 4 milyard insan bu bakteriyanın kontakta olub, orqanizm bu bakteriyanı tanıyır. Doktor, belə bir sualım yarandı. Bəs belə bir hal ola bilərmi ki, insan bu bakteriyaya yoluxsun, amma orqanizm özü onu eradikasiya etsin? Var.
Yəni auto eradikasiya var. Yəni yoluxma daha çox uşaq vaxtlarında baş verir. Auto eradikasiya ola bilir. Auto eradikasiyadan sonra yəni olunmamış xəstələr, yəni böyüklər artıq bizim pasiyentlərimiz olur. Müalicədən sonra da biz təkrarı yoluxma hallarını görə bilirikmi? Görə bilirik. Amma bu yenidən yoluxma halı deyil. Bu bizim ya müalicəmizin qeyri-effektiv aparılmasıdır və yaxud da ki, yəni biraz irəli gedərək demək istəyirəm ki, tutaq ki, müalicə bitdi, eradikasiya bitdi. Eradikasiya bitdikdən sonra 4-6 həftə müddətində antibiotik və bismut preparatı qəbul olunmamalıdır. Nəyə görə? Biz təkrarı əgər Helicobacter pylori-ni yoxlayacaqsa və 2 həftə müddətində də proton pompası inhibitor qəbul olunmamalıdır. Amma biz nə edirik? Məsələn, mən sevindik doktor, nə edirəm? Bu gün müalicə bitdi, ertəsi gün mən pasiyenti müayinəyə göndərirəm və yalancı negativ cavab alıram. Yəni statistikamda olur ki, 100 nəfər pasiyenti müalicə elədim və 100% bir nəticə aldım, eradikasiya elədim. Bu birinci tərəfi. Demək ki, müalicədən sonra çox üzr istəyirəm, 900 kəsinə müəyyən bir fasilə verilməlidir. 4-6 həftə. Bir ay yarıma qədər. Yəni ortalama bir aydan sonra, bir ay müddətində pasiyent nə bismut preparatı, nə antibiotik, nə də proton pompasını inhibitor qəbul etməməlidir. Başqa bir fikir də söyləmək istəyirsiniz? İkinci bir fikir də onu söyləmək istəyirəm ki, burada bəzən, dedim axı, bu Helicobacter pylori çox ağıllı bir bakteriyadır. Bunun ağıllığı nədəndir? Çünki mədədə, turş mühitdə yaşamağı üçün bunun yaşamını təmin edən bunun ətrafında bir sidik cövhərindən bir təbəqə var. O sidik cövhərindəki onun təbəqəsi ona görə lazımdır ki, Helicobacter pylorinin özünün səthində olan ureaza fermenti sidik cövhərini parçalayaraq ammoniak yaradır və ammoniak da xlorid turşusunu neytrallaşdırar və bunun üçün yaşamağa qələbə bir şərait yaradır. Bəzən də olur ki, mədə turşluğu həddən artıq çox olduqda bu Helicobacter pylori ona görə ağıllıdır ki, iki hüceyrənin arasına girər, oturur orada gözləyir. Yəni sistələşmir. Sadəcə orada oturur, gözləyir. Yəni onun ağıllığı bundandır. Yəni bilimdə kimə yoluxur, doktor, insanlara yoluxur. Doktor, bayaq da qeyd elədim ki, COVID infeksiya pandemiyası dönəmində biz çox miqdarda antibiotiklər istifadə olundu və təbii ki, artıq siz dediyiniz kimi bəyəcə danışdıq, heç bir statistik rəqəmlər yoxdur. Yəni, aparılmır da müşahidələr ki, hansı antibiotik qarşı, yəni statistik olaraq ki, rezistentliyi yaranıb və yaramayıb, amma hər halda dünya bir statistikası var. Baxın, bu haqda istəyərdim bizə məlumat verəsiniz ki, COVID infeksiyasından pandemiyadan sonra bakteriyanın rezistentliyi nədir? Artıb mı, azalıb mı, dəyişməyib mi? Nə baş verib? Keçdiyimiz bu 3 il müddətindəki pandemiya bizə nələr öyrətdi? Pandemiya bir çox şeylər öyrətdi və pandemiya bizə kəndimizə geri qayıtmağı öyrətdi. Yəni, geridən başlasaq, pandemiya bizə bunu öyrətdi ki, bizim ağız boşluğumuzdan başlanmış düz bağırsağacan orqanizmin daxili bütün silikli qişaların bir mikrobiotası var. Məsələn, ağciyərimizin bir mikrobiomu var, ağız boşluğumuzun var, mədənin mikrobiotası var. Pandemiya dövrlərində həddən artıq çox dərman preparatlarının qəbulu, üstəgəl də antibiotikin qəbulu bizim mədəmizin mikrobiotasını dəyişdi. Və bugünkü gün, əgər biz 5 il bundan öncəki taktikanı yürütsək, düzgün bir şey alınmır. Nəyə görə? Çünki mədənin topografiyası, silikli qişasının topografiyası dəyişib. COVID bizə bunu öyrətdi ki, həddən artıq çox antibiotik qəbulu, yəni makrolidlərin qəbulu bugünkü gün bir çox bizim üçün problemlər yaradır. Hələ bu yaxınlarda bir Azərbaycandan xaricdə bir dövlətdə bir araşdırma ilə tanış oldum. Gastroenteroloq idi. Araşdırmasını Amerika Birləşmiş Ştatlarında Virginiyada aparırdı. Ginekoloqların bir yerdə aparılan bir araşdırma idi ki, normal doğuş və qeysəriyyə ilə anadan olmuş uşaqların belə bağırsaq mikrobiotasında dəyişiklikləri öyrəndi ki, yəni onların bir tədqiqatının nəticəsi bu idi ki, normal doğuşda daha düzgün mikrobiota ala bilirik biz. Amma pandemiyada isə biz antibiotiklərin qəbulu nəticəsində 100% dəyişilmiş bir mikrobiota görürük bu gün. Və hər zamanda mübarizə apardığın obyekti yaxşı tanımırsansa, yaxşı bilmirsənsə, mübarizə aparmağın da çətin olur əslində. Tam doğru. Doktor,
Praktikada biz ümumiyyətlə Helicobacter pylori'nin təyinində, diagnostikasında bir çox yanlışlar görürük. Çünki dediyim kimi, ildən ilə məlumatlar dəyişir, daha püxtələşir, daha belə deyə, müasir yanaşmalar olur və daha dəqiq yanaşmalar olur. Qızıl standart Helicobacter pylori'nin təyinində hansı üsul hesab olunur? Qızıl standart Azərbaycan mühiti üçün, qızıl standart Avropa mühiti üçün olduğu kimidir. Niyə görə? Çünki inkişaf etməkdə olan dövlətlərdə endoskopik müayinə və yaxud da ki, dediyimiz kimi nəcisdə yəni invaziv və qeyri-invaziv metodlar əl çatan olmaya bilər. Amma Azərbaycan üçün götürdükdə qızıl standart ilkin diagnostikada endoskopik müayinə və invaziv olaraq Helicobacter pylori'nin təyini. Amma əgər burada ilk olaraq biz təyin elədik Helicobacter pylori var və dispepsiyası var, amma Helicobacter pylori-nin assosiasiya olunur. Gastriti var, duodeneti var, Helicobacter pylori-nin assosiasiya olunmuş. Biz eradikasiyanı elədik. Kontrolda təkrarı endoskopiya gərəkdirmi? Burada bir haçalama var. Yəni, protokol bizə nə deyir? Əgər orada xora yoxdursa, yəni ki, biz kontroldə xoranı yoxlamayacaqsa və yaxud da orada bir bağırsaq metaplaziyası yoxdursa, atrofik gastritimiz yoxdursa və yaxud da histoloji bir dəyişiklik, topografik dəyişiklik yoxsa, təkrari olaraq kontroldə Helicobacter pylori'ni yoxlamamız üçün endoskopik müayinəyə getməyə ehtiyac yoxdur. Bunun üçün iki bir qeyri-invaziv metod var. Bir tənəffüs testi, bir də nəcisdə Helicobacter antigeninin təyini. Seroloji müayinələr artıq bir əsr bundan öncəyə gedir. Yəni, seroloji müayinə ancaq elmi araşdırmalarda rutin olaraq bir elmi araşdırma mənasındadır. Yəni ki, nə müalicədə və yaxud da nə müalicədən sonraki skrinin üçün yəni qanda Helicobacter pylori'nin yoxlanması düzgün deyil. Düzgün deyil, amma təəssüflər olsun ki, sevindi doktor, bugün də biz bunu görürük. Məsələn, patientə təyin olunur ki, siz gedin qandan verin, fərqi yoxdur. Əgər varsa, onsuz da qanınızda da o illər qalacaq. Yəni, o deməkdir ki, mənim orqanizm Helicobacter pylori bakteriyasından kontakta olub, orqanizm onu görüb, tanıyıb və ona cavab verib. Bu da illərlə qalacaq. Yəni, bunun ya müalicənin effektivliyini və yaxud da ki, adamın müalicə olubmu və yaxud da kontakta olub, yəni orqanizm onu tanıyıb, onu araşdırmamız üçün bu yetərli deyil. Yəni, belə kobud şəkildə desək, qan analizi verilərsə, biz sadəcə onu təyin edə bilirik ki, bu insan nə zamansa buna yoluxub. Tam doğru. Amma yəni hal-hazırda var, yoxsa müalicəmizin effekti necədir, bunun kriterisini biz qoya bilmərik. Tam doğru. Doktor, istəyərdim bizə risk qrupları haqqında danışasınız. Bayaq qısaca qeyd elədiniz ki, anaların övladları yoluxması, ailəni yoluxdurması. Bəs yanaşı olaraq hansı insanlar risk qrupuna daxildir? Mədə və 12 barmaq bağırsağında xorası olanlar, perforasiyası olanlar, birinci dərəcəli qom əqrəbasında mədə xərçəngi olan insanlar, səbəbi bilinməyən qan azlığı olan insanlar. Nədən? Bir daha ona qayıdacağım ki, bu Helicobacter pylori çox vacib bir personadır. Çünki onun mədədə böyüməsi üçün lazım olan iki bir şey var. Bir dəmir B12 vitamini. Yəni, mikrob böyüməsi üçün bizə lazım olan bir şeylərdən istifadə edir. Ona görə də biz hansısa bir pasiyentimizdə ya dəmir defisitli anemiyanı, ya B12 defisitli anemiyanın səbəbini müəyyənləşdirə bilmədikdə, o zaman Helicobacter pylori'ni mütləq axtarmalıyıq. Və bir də belə bir bənd də var ki, pasiyentin öz istəyi ilə, yəni kommersiya məqsədi ilə. İnsan gəlib deyir ki, məsələn, oxumuşam, bilirəm ki, insan populyasiyasında və o tutaq ki, Qafqazlarda da insanlar arasında Helicobacter pylori'nin çox yayılıb. Mən özümü müayinə elətdirib, yoxlamaq istəyirəm, heç bir simptom yoxdur. İndi bugünkü gün üçün çox doğru və dürüst bir taktikadır. Niyə görə? Bu bir infeksiyadır və simptomlu və asimptomlu gedişindən asılı olmayaraq bu yoluxucu xəstəlik müalicə olunmalıdır. Doktor, demək ki, əgər şikayəti pasiyentin yoxdursa da, yenə də bu bakteri eradikasiya olunmalıdır. İngiliscə deyirlər, test and treat, yoxla müalicə ilə. Amma ailə üzvlərindən birində var və çox vaxtda belə də düzgün olmayaraqdan bütün ailə üzvlərini eradikasiyaya məruz qoymaq bu bir yanlışlıqdır. Nədən biz bunu müalicə eləməliyik? Ona görə müalicə eləməliyik ki, Gültəkin xanım, bugünkü gün mədə xərçəngi insanlar arasında rast gəlinməsinə görə 6-cı yerdə durur. Bir ildə dediyim kimi
1 milyon 200 bin insan arasında mərdəx ilkin olarak ilkin halı, birincili aşkarlayırıq. Ve ölüm səbəbinə göre 4-cü yerdədir. 800 bin insanı bir ildə biz mərdəx xərçənginden itiririk. Yəni bu mərdəx xərçənginin profilaktikası üçün bu bir. İnsanların həyat keyfiyyətini yaxşılaşdırmaq üçün bu iki. Ve üçüncüsü də müalicə sxemlərini təkmilləşdirərək daha az dərman qəbul eləməklə, yəni xəstənin müalicəyə bağımlılığı, compliance. Məsələn, sxemlər var ki, hansısa bir antibiotikin buraxılış dozası 0,1 milliqramdır. Anlıyorsunuz? Yəni bunun hər dəfəyə səhər və axşam 5 tabletka, səhər 5 tabletka axşam içməsi insan üçün o qədər də müalicəyə uyumlu olmur. Yəni, daha optimal sxemlərin olması ilə eradikasiyanı yaxın 5 ildə 90%-ə hədəfləmək, yəni Maastricht 6-da biz həkimlərin, biz səhiyyədə çalışanların qarşısına məqsəd kimi qoyulur. Hədəfdir bu, artıq hədəfdir. Minnətdaram, sevgili çox təşəkkür edirəm. Çox təşəkkür edirəm mən sizə. Hörmətli tamaşaçılar, bugün biz həqiqətən də bizim üçün çox böyük təhlükə yarada bilən bir bakteriya, Helicobacter pylori haqqında danışdıq və verilişimizin qonağı EGE Hospitalda fəaliyyət göstərən terapevt hepatolog Sevindik Arazov idi. Bir daha xatırladıram ki, verilişimizin vaxtı dəyişib, həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 9-da yayımlanır. Öncə səhətimiz.